Buyur detalları eşidək. Yəni indi hazırda əmanətçiləri ən çox maraqlandırır ki, onların pullarının aqibəti nə olacaq? Kreditorlar hansı bankla ödənişi həyata keçirmiş olacaqlar? İstəyərdim həm qısa məlumat verəsən, buna da rəsmi məlumatlar nədən ibarətdir və iqtisadçı ilə proseslərin gedişatını öyrənək. Verdiyiniz suallara bir neçə dəqiqədən sonra cavab tapacağıq, amma ilk olaraq qeyd etmək istəyirəm ki, 1992-ci ildə yaradılan və ötən gün Azərbaycan Mərkəzi Bankı tərəfindən lisensiyası ləğv edilən Günaybank Açıq Səhmdar Cəmiyyətinin təxminən 40 milyon manata yaxın sığortalanmış əmanəti var və həmin adı çəkilən bank Azərbaycan Əmanətlərin Sığortalanması Fondunun üzvü olduğuna görə əhalinin sığortalanmış ümumiyyətlə sığortalanmış bütün pulları kompensasiya olaraq geri qaytarılacaq və qeyd etmək istəyirəm ki, bu bankda pulu olan vətəndaşların 99,9%-nə kompensasiya ödəniləcək və bildirmək istəyirəm ki, ümumiyyətlə, bankın əmanətlərin fonduna verdiyi son hesabata görə 2023-cü ilin birinci rübündə ümumilikdə sığortalanmış əmanətlər üzrə məbləğin 38,5 milyon manat təşkil etdiyi bildirilirdi. Ümumiyyətlə, bankın bağlanması Azərbaycan maliyyə sisteminin dayanıqlığına necə təsir eləyəcək? Mərkəzi Bankdan o məlumat bizə verildi ki, ümumiyyətlə, Günaybankın bank sistemində elə də böyük bir əhəmiyyətli bir çəkisi yox idi. 0,6% təşkil edirdi. Kredit portfelində isə bu 1% idi. Yəni belə də qənaətə gəlmək olur ki, Günaybankın bağlanması ümumiyyətlə Azərbaycan maliyyə sisteminə heç bir təsir göstərməyəcək. Elə Günaybank Açıq Səhmdar Cəmiyyətinin idarə heyətinin sədri Baratəli Piriyev Azərbaycan mediasına öz açıqlamasında belə bir məlumat demişdi ki, dövlətimiz belə qərar verib, biz heç bir şey deyə bilmərik, amma Mərkəzi Bank tərəfindən bizə dəfələrlə deyilmişdi ki, biz məcmu kapitalımızı artıraq, lakin iyulun 5-də biz ümumiyyətlə idarəyyətinin üzvləri səhmdarlar bir araya gələcəkdik ki, bu məcmu kapitalını artıraq və belə bir problem yaşanmasın. Məsələ ilə bağlı Azərbaycan Banklar Asosiasiyasından eləcə də əmanətlərin sığortalanması fondu ilə biz əlaqə saxladıq. Azərbaycan Banklar Asosiasiyasından bildirirlər ki, Mərkəzi Bank belə qərar veribsə, biz heç bir cür onu şərh eləyə bilmərik və əmanətlərin sığortalanması fondundan isə bildirirlər ki, hələ ki biz danışdığımız vaxta qədər, hələ ki Mərkəzi Bank tərəfindən onlara heç bir rəsmi məktub və heç bir göndəriş göndərilməyib. Və təbii ki, bir çox suallar yaranır. Bu suallardan da biri məhz ondan ibarətdir ki, orada olan vətəndaşların pulları nə vaxt qaytarılacaq və təbii ki, həmin banka olan kreditlər var idi və həmin kreditlər tutulam ki, yeni banka yönəldilsə, o zaman həmin faizlərlə ödəniləcək, yoxsa ki, yeni bankın öz faizləri olacaq. Və bununla bağlı bizim maliyyə və bank sektoru üzrə ekspertimiz Xəyal Məmmətli danışacaq. Hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Deyilən sualla bağlı onu bildirə bilərəm ki, əgər bank bağlanırsa Mərkəzi Bank tərəfindən, bu zaman əmanətlərin sığortalanması fondu tərəfindən qeyd elədiyiniz qorunan əmanətlərin qaytarılması prosesinə başlanılır və əmanətlərin sığortalanması haqqında qanunda göstərilir ki, əmanətçi tərəfindən müraciət daxil olduqdan 90 gün ərzində həmin əmanətlərin geri qaytarılması prosesi həyata keçirilir. Əgər əmanətlər qorunan əmanətlərdirsə və həmin bankda sayı etibarilə əmanətçilərin 99,9% deməli hissəsinin əmanətləri qorunan əmanətlərdir, sığortalı əmanətlərdir. Kreditlərin aqibəti ilə bağlı onu qeyd edə bilərəm ki, əmanətlərin sığortalanması fondu nəzdində həmin bank ləğv etmə prosesində olan bank kimi fəaliyyətə başlayır və kreditlərin yığım prosesi həmin qurum tərəfindən həyata keçirilir. Kreditlərin şərtləri, müqavilə şərtlərində necə qeyd olunubsa, həmin şərtlərlə ödənməkdə davam edir. Eyni bankda olduğu kimi problem yarandıqda məhkəməyə müraciət edilir, adi qaydada ödəndikdə ödənişlər silinir. Yığım prosesində heç bir dəyişiklik olmayacaq. Bilirsiniz nədir maraqlı? Orada qeyd olundu ki, sığortalanmış əmanətlər geri qaytarılacaq. Amma bayaq mənim həmkarım Şəhla da qeyd etdi ki, 70 milyon manata yaxın olan bir məbləğ var ki, sığortalanmayıb. Bəs onun aqibəti necə olacaq? Deməli, bankın hesabatlarından görsənir ki, bankda 274 milyon təxminən bankın aktivləri olub, 206 milyon öhdəlikləri var və məcmu kapitalı 68 milyon təxminən olub.
Düzdür, hal-hazırda bankın internet səhifəsinə daxil olmaq mümkün deyil, deaktiv edilib. Amma əmanətlərlə bağlı Mərkəzi Bankın açıqlamasında qeyd olunub ki, sayı etibarilə 99,9% sığortalıdır. Məbləğ olaraq da qeyd elədiyiniz 38,5 milyon manat göstərilib. Amma məbləğ olaraq onun əmanətlərinin tərkibində 70 milyon manat əlavə sığortasız əmanətin mövcudluğu ilə bağlı hər hansı bir statistik məlumat yoxdur. Əgər belə bir əmanət varsa, qorunan əmanət deyilsə, bu əmanət bilirsiniz, əmanətlərin sığortalanması fondu tərəfindən manatda 12% qədər, xarici valyutada 2,5% qədər sığortalı hesab olunur və limit olaraq da 100 min manat fiziki şəxslər üçün, 20 min manat sahibkar fiziki şəxslər üçün limit qoyulub. Ola bilər, əgər portfeldə belə bir əmanətlər varsa, limitdən yuxarı, faiz dərəcəsindən və yaxud da məbləğdən yuxarı, o əmanətlər sığortasız hesab olunur, qorunmayan əmanətlərdir və bunlar kredit yığımı zamanı əldə olunan vəsait hesabına yalnız ödənilir. Bir de məsələ nədir? Cünay Bank Açıqlanlar Cəmiyyətinin İdarəyyətinin sədri Barat Əli Piriyev demişdi ki, biz iyulun 5-də məcmu kapitalının artırılması istiqamətində bir toplantı, bir iclas keçirəcəkdi səhmdarlar və artıracaqdı. Əgər səhm məcmu kapitalını artırsalar, təzdən lisensiya ala bilərlər ya yox? Dediyim kimi, hesabatda görünür ki, məcmu kapital 68 milyon manatdır. Amma Mərkəzi Bank deyirsə ki, 50 milyon manatdan aşağıdır. Görünür ki, hesabatlarda hansısa bir yanlışlıq var və yaxud da informasiya düzgün təqdim olunmayıb. Bunu Mərkəzi Bank bilir. Və əgər onlara xəbərdarlıq olunubsa, yəqin ki, vaxt verilib, həmin vaxt ərzində bərpa edilməyib. Lisensiyanın bərpa olunması yalnız məhkəmə tərəfindən həyata keçirilə bilər, hansı ki, hal-hazırda ləğv etmə prosesi də Mərkəzi Bank tərəfindən məhkəməyə yönləndirilib. Əks prosesdə yalnız məhkəmə qərarına mümkün ola bilər. Təşəkkür edirik sizə və qeyd etmək istəyirik ki, Günay Bank 1992-ci ildə yaradılmışdı və idarə heyətində 3 əsas şəxs var idi ki, bu tamamilə 1992-ci ildən bəri eyni yerdə idilər və bankı idarə edirdilər. Başqa nə sualınız varsa ünvanlaya bilərsiniz. Təşəkkür edirəm xanımlar. Kifayət qədər ətraflı oldu, həm də vətəndaşlar üçün ümid edirəm qaranlıq-qaranlıq suallara aydınlıq gətirdik. Qeyd etdiyimiz kimi Günay Bank bağlandıqdan sonra indi əmanətçilər aqibətlə maraqlanır ki, onların yerləşdirdikləri depozitlərin, əmanətlərin həcmi necə olacaq? Bu barədə informasiyanı xüsusi müxbirimiz Mehdiyev çatdırdı. Bir daha təşəkkür edirik.